Paytaxtda kənddən şəhərə həftə sonu yarmarkası fəaliyyətə başlayıb. Yarmarka səhər saat 9-dan axşam saat 7-yə qədər fəaliyyət göstərir. Məqsəd təsərrüfat sahibləri üçün alternativ satış kanalı yaratmaq, həmçinin şəhər sakinlərini yerli və təbii kənd məhsulları ilə dolğun şəkildə təmin etməkdir. Müxtəlif bölgələrdən gələn fermerlər fərqli çeşiddə məhsul satırlar. Biz satırıq mürəbbələrlə, turşularla, bəkməz, alma sirkəsi, pip yarpağı. Qiymətləri necədir? Qiymətləri bazarla müqayisə edəndə 5 manat, 3 manat, 2 manat aşağı. Orqanik, təmiz, öz heyvanlarımızdan sağdığımız, aldığımız məhsulların hamısı istehsalıdır. Münasib qiymətə verdik dənə. Pendirin qiyməti 6-dan 10-a kimi, şort 3 manatdan 4-ə 5-ə kimi belə. Hansı bölgədən gəlmişsiniz? Gədəbəy. Alıcı var ümumiyyətlə, tələbat necədir? Nə bilim, belə də, pis deyil. Alıcı də gəlir, gedir, gələn alır, gedir də, belə də yaxşı pisdir. Mallar da ucuz mallardır da, 50 köpükdən başlayan alma deyil. Armıqdır 1.20-yə. Qarşıdan Novruz bayramı gəldiyinə görə quru meyvələrin qiymətinə nəzər salaq. Belə ki, qabıqlı fındığın qiyməti 6 manatdan başlayır, 10 manata qədər davam edir. Elə eyni qiymət qabıqlı qozda da müşahidə olunur. Təmizlənmiş quru meyvələrin qiyməti isə bir qədər bahadır. Belə ki, onların da qiyməti 10 manatdan başlayır, 20 manata qədər davam edir. Yarmarkada 20 regiondan 50-dən çox fermer iştirak edir, 100 adda isə məhsul satışa çıxarılıb. Məhsullar kimi onların qiymətləri də müxtəlifdir. Alıcıların qiymətlərlə bağlı fikirləri isə fərqlidir. Bəzi məhsulda demək olar ki, fərq var, bəzində yoxdur. Elə marketlər var ki, orada bugünkü günlər, məsələn, 5-6 bazar günlərində meyvələr buradan çox-çox ucuzdur. Marketlər nəsi var? Xarici mallardır. Burada şükür öz mallarımızdır. Qiymətlər necədir? Qiymətlər stabildir. Nələr almışsınız? Qiymətləri necədir? Fərq görürsünüz mü? Bəli, bəli. Ucuzluqdur, yaxşıdır, pisdir. Qiymətlər bazardan çox da fərqlənmir. Ancaq bazarda nisbətən burada ucuz da tapmaq olur. Yəni burada görürsən ki, hamısı bölgədən gəlib, yəni yerli maldır, tanıyırsan hamısını. İndi bazarda həm belə bu qədər təmizlik olmur, həm də ki, bu qədər, yəni bizə, necə deyim, hər şey göz qabağındadır, bizi qane eləyir, ona görə gəlirik burada. Yarmarkada məhsulların keyfiyyətini Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi birbaşa olaraq nəzarət edir və burada səyyar qida laboratoriyası fəaliyyət göstərir. Əgər vətəndaşların məhsullarla bağlı hər hansı bir sual varsa, həmin laboratoriyanın xidmətlərindən də yararlana bilərlər. Bu, yarmarkanın əsas üstünlüklərindən biri də fermerlərin birbaşa olaraq məhsulları özləri tərəfindən satışa çıxarmasıdır. Yəni, alıcıların məhsullarla bağlı hər hansı bir sualı olarsa, birbaşa fermer ilə əlaqə yaradar, ondan məhsulları əldə edə bilərlər. Burada fermerlər üçün bütün xidmətlər ödənişsiz şəkildə təşkil olunur. Onlar burada ödənişsiz şəkildə soyuducu, piştaxta, tərəzi və digər lazımi avadanlıqlarla təmin olunurlar. Yarmarka səhər saat 9-dan axşam saat 7-yə kimi 2 gün ərzində davam edəcək.